بسم الله الرحمن الرحيم. اللهم صلي وسلم وبارك على عبدك ورسولك محمد وعلى آله وصحبه أجمعين. أما بعد، kadınlar üçün xüsusi bir ləzzət vardır. Yəni xüsusi ləzzət, dad, şirinliyi var ki, bu ancaq xastır qadınlara. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki: "Lau amartu ahadan an yasjuda li ahadin la amartu al-mar'ata an tasjuda li zawjiha min azimi haqqihi aleyha." Mən bir kəsə, kiməsə səcdə etməyi əmr etsəydim, qadınlara əmr edərdim ki, ərlərinə səcdə etsinlər. Bu, onun haqqının əzəmətli olduğuna görədir. Bu, kişinin haqqının əzəmətli olduğu üçündür. Və sonra görün, Peyğəmbər sallallahu aleyhi ve sellem nə deyir? وَلَا تَجِدُ مْرَأَةٌ حَلَاوَةَ الْا۪يمَانِ حَتَّى تُعَدِّي حَقَّ زَوْجِهَا. Bir qadın imanın şirinliyini dadmaz, hətta ərinin haqqını ödəməsə. Subhanallah. Deməli, bu hədis onu göstərir ki, əgər qadın ərinin haqqlarını ödəsə, necə ödəsə? Yəni, Allaha yaxınlaşmaq üçün, Allahın əmrlərini icra edərək, öz ərinin haqqını ödəyərsə, öz qəlbində imanın şirinliyini dadacaq. Lakin bu iş, Allah hamımızı islah eləsin, günümüzdə şeytanın toruna düşən insanları aldadıb. Elə bilirlər bəzi insanlar bu qadının, yəni qadının bu vəziyyətdə olması onun zəifliyidir. Onun yəni onu zəif görməkdir, onu zəlil etməkdir, onu naqisləşdirmək, ona zülm etməkdir və s. Xeyr, vallahi bu ən böyük, bu cür fikirləşmək ən böyük xətalardandır. Əksinə vallahi billahi. Bu qadının kəramətidir indallah. Allah yanında kəraməti qadın Allah'a yaxınlaşmaq üçün ərinə itaat edərsə, bu onun kəramətidir. Ona görə əgər qadın Allahın əmrini icra edib bu tərəfdən və Allaha yaxınlaşmaq üçün öz ərinə itaat edərsə, qəlbində imanın şirinliyini dadacaqdır və bu xastır qadınlara. Və Allah təbarəkə və təala istəyirəm ki, hər birimizi islah etsin. İxlasla.com saytı tərəfindən təqdim olundu.